Dağbaşı dumanlı Laçın dağlarında böyük bir tarix yatır. Laçını qarış-qarış gəzdikcə, yamyaşıl təbiətin içində itib batır insan. Amma işğaldan azad olunan digər bölgələrdə olduğu kimi Laçının da hər addımında erməni vandallığına rast gəlirik. Yarım qalmış xəyallar, evini tərk etməyə məcbur olan neçə-neçə məcburi köçkünün taleyi həll olunub 30 il əvvəl. Bəzi evlər tam, bəziləri isə qismən dağıdılıb. Bu dağıntılar həm də torpaqların kimə məxsus olduğundan xəbər verir. Heç bir quruculuq işləri görməyən, tək amalları təbiətə zərər vurmaq olan düşmən burada olan çayları da istismar edib. Amma o da bir yerə qədər. Laçının Mikli kəndində Xocaz çayının düz üstündə yerləşən bu su elektrik stansiyası ermənilər tərəfindən də istifadə olunub. Amma düşmənlər buranı tərk etməyə məcbur qaldıqları zaman buranı istifadəyə yarar salıblar. Məlum məsələdir ki, bu torpaqları illər keçsə də mənimsəməyiblər, ya da mənimsəyə bilməyiblər. Bəlkə də illər bir-birini əvəz etdikcə, yaxşı anlayıblar ki, nə varsa bu torpaqlar sahiblərinə qayıdacaq. İstər danışıqlar, istərsə də hərb yolu ilə. Bir sözlə, hər bir kəndi cənnət olan Laçının suyu bol, təbiəti zəngindir. Mineral suları da öz yerində. Qarabağ həm də yeraltı və yerüstü sularla zəngindir. Bunlardan ən məşhuru isə isti sudur. Laçın Minkənd ərazisində olan isti sularsa dillər əzbəridir. İndi bu torpaqlar rahat nəfəs alır. Hər zirvəsindən cənnət kimi görünən Laçına tədricən həyat da qayıdır. Tezliklə sahibini gözləyən evlərdən yenidən ocaqların tüstüsü görünəcək. Şəlaliyə çevrilib axan bulaqlarda su dolduran insanların səs-küyü yamaclarda yenidən əks-səda doğuracaq. Ceyhun Səbahəddinoğlu, Sərxan Daşdəmirov, İTV Xəbər, Laçın.